Aşağıda ABCD paralelogramı və EFC üçbucağı təsvir edilib. Bu fiqurların bucaqlarından hansının 90 dərəcə olduğu bizə məlumdur. Həmçinin fiqurların hansı bucağının 31 dərəcə olduğunu bilirik. Hansı bərabərlik doğrudur? Videonu dayandırıb cavabı tapmağa çalışın. İlk ifadəyə nəzər salaq. ADC bucağının tangensi. ADC bucağının tangensini tapmağa çalışaq. Bu ADS bucağıdır. Tangensin tərifini yadımıza salaq. Sinus bərabərdir qarşı tərəf bölək hipotenuz. Kosinus bərabərdir qonşu tərəf bölək hipotenuz. Tangens bərabərdir qarşı tərəf bölək qonşu tərəf. Bu bucağın qarşısındakı tərəf hansıdır? Bu üçbucaq ADS üçbucağı düzbucaqlı üçbucaqdır. Gəlin bunu rəngləyək ki, hansı üçbucaq haqqında danışdığımız aydın olsun. ADC bucağı düzbucaqlı üçbucağın bir hissəsidir. ADC bucağının qarşısındakı tərəf hansıdır? Həmin tərəf CA və ya AC tərəfidir. Gəlin buna AC tərəfi deyək. Bu qarşı tərəfdir. Bəs hansı tərəf qonşu tərəfdir? Həmin tərəf CD tərəfidir. CD və ya DC istədiyiniz kimi adlandıra bilərsiniz. DC və ya CD qonşu tərəfdir. Hərdan bilirik ki, D A tərəfi yox, bu tərəf qonşu tərəfdir. Çünki DA hipotenuzdur. Onların hər ikisi birlikdə bu bucağın tərəflərini əmələ gətirir. Qonşu tərəf bucağın tərəflərindən biridir, hansı ki, hipotenuz deyil. AD və ya DA tərəfi hipotenuz hesab edilir. Bu bucaq üçün bu qarşı tərəf, bu qonşu tərəf bu isa hipotenuzdur. Bu bucağın tangensi bərabərdir qarşı tərəf bölək qonşu tərəf, yəni ac bölək dc. Burada həmin cavab yazılıb. Xeyr, burada ac bölək ef yazılıb. EF tərəfi haradadır? Bu üçbucaqda ümumiyyətlə bu fiqurda EF tərəfi yoxdur. EF buradakı fiqurdadır. EF tərəfi bu fiqurun tərəflərindən biridir. Bu EF-dir. Bu tamamilə başqa bir üçbucaqda, tamamilə başqa bir fiqurdadır. Bunun hansı ölçülərlə çəkildiyini bilmirik. Bu bucağın tangensinin buradakı ixtiyari bir ədədlə heç bir əlaqəsi ola bilməz. Burada heç nə qeyd edilməyib. Bunun cavabını tapmaq demək olar ki, qeyri-mümkündür. Burada istənilən ədəd ola bilər. Odur ki, bu cavab doğru deyil. Bunu hesablamaq üçün bu üçbucaqla əlaqəli və ya eyni uzunluqda bir hissə olmalıdır. EF və DC-nin eyni uzunlukda olduğunu isbat edə bilsək, bunu tapa bilərik. Amma bu qeyri-mümkündür. Bu tamamilə başqa bir fiqur, tamamilə başqa bir şəkildir. Bu üçbucaq buna oxşardır, ancaq onun uzunluğu haqqında heç bir məlumat yoxdur. Oxşar üçbucaqların bucaqlarının eyni olduğunu və ya onların uyğun tərəflərinin nisbətinin eyni olmalı olduğunu bilirik. Ancaq burada hansı ölçü olduğunu və ya bu tərəfin DC tərəfinə uyğun olub olmadığını bilmirik. Odur ki, bunu hesablaya bilmərik. CBA bucağının sinusunu tapaq. Gəlin bunu fərqli bir rənglə yazaq. CBA bucağının sinusu. Bu CBA bucağıdır sinus bərabərdir qarşı tərəf bölək hipotenuz. Gəlin hansı üçbucaq haqqında danışdığımızı dəqiqləşdirək. Bunu sarı rənglə işarələyəcəm. Bu üçbucaq haqqında danışırıq. Qarşı tərəf AC-dir. Bu bucağın qarşısındakı tərəfdir. Odur ki, sürətdə AC yazılmalıdır. Hipotenuz hansıdır? Bu fiqurun hipotenuzu hansıdır? Gəlin baxaq. Bu qarşı tərəf bölək hipotenuzdur. Hipotenuz BC-dir. Bu 90 dərəcəli bucağın qarşısındakı tərəfdir. BC tərəfi. Sinus bərabərdir qarşı tərəf bölək hipotenuz. Buraya BC yazırıq. Buradakı cavab doğrudur. Xeyr. Burada DC/BC yazılıb. DC nəyə bərabərdir? DC tərəfi budur. Burada TC tərəfinin AC tərəfinə bərabər olmağı haqqında heç bir sübut yoxdur. Burada verilən məlumatlara əsasən bu cavabı da doğru hesab edə bilmərik. Bunların heç biri doğru deyil. Gəlin cavabımızı yoxlayaq. Yenidən çalışmaya qayıdaq. Bu çalışmanın nüsxəsidir. Çalışmaya qayıdaq. Heç birini cavabını seçirik. Cavab doğrudur.